Uşağı öyrətməyin, ona nümunə olun. Belə cümlə eşitmisiniz. Bax, iş yerində də bu qayda keçərlidir. Komandan səni eşitmir, səni oxuyur. Sən nə deyirsən, o qədər önəmli deyil. Sən necəsən, onu çox yaxşı hiss edirlər. Stressdəsənsə, onlar bunu səndən əvvəl anlayır. Sakit danışsan belə, enerjin yalan danışmır. Bəs yaxşı. Lider nə etməlidir belə olan hallarda? Əvvəlcə daxilindəki emosiyaya ad qoy. Məsəl üçün, mən indi gərginəm. Bu sadə cümlə aydınlıq gətirir və emosiyanı zəiflədir. Səni yenidən özünə qaytarır. Sonra bədənini sakitləşdir. 4 saniyə nəfəs al, 4 saniyə saxla və 4 saniyə ver. Bir dövr kifayətdir. Bədən siqnalı artıq dəyişir. Ən vacibi liderli yaşadığın emosiyanı gizlətmək deyil. Onu idarə edib komandaya sabitlik ötürməkdir. Bil ki, sən sabit deyilsənsə, komandan heç vaxt sabit olmayacaq. Daha çox işlək taktikalar üçün bu iki populyar videoma bax.